özü təqdim edədi zəhmət olmasa. Astara rayon Kişəbə sakini Ziyadəli Əliyev. Nə zamandan arasılıqla məşğulsunuz? Mən elə ata-babadan bizdə həyatımızda arı olub. İndi də 37 arı ailəsi var. 260 kilo ondan təmiz bal istesal eləmişəm. Gətmişəm hər sənət. 2 dəfə də yuxlamadan keçib burada. Qəşən şərait üçün qurublar, sağ olsunlar. Sonra burada belə bir şərait, bizim arzumuzu bu idi ki, arıçılar satsın. Arıçılar da bizə imkan verməzdi. İndi tamam ki, düzəlib. Burada bizim kənd təfəq nazir. Hamısı arıçılardır. Bəli, indi bu saat hamısı arıçı. Görürsən, baxın, yuxlasın, hamısı arıçıdır. Bu da çox sağ olsunlar bizim. Kənd təşkilatı nazirin. Neçə kilo məsul getirmişsiniz buraya? Mən 260 kilo. Nə ballardır? Nə ballardır? Nə ballardır? Bu, burada var cökə balı, çiçək balı, sonra may balı. Üç cürə bal var. Bu da onun şanıdır, qəşək. İstifadə, alıcılardan xoşumuz idi ki, gəlsinlər təmiz-təmiz, indi alsınlar. İndi təmiz baldan. Ona görə iki dəfə burada bizim bu nazirin burada nəzdində olan laboratoriyada yuxarılıb iki dəfə yüksək dərəcəli baldır. Bunlar hamısı keyfiyyətli ballar. Tələbat var mı? Tələbat var mı? Müştərilər gəlir mi? Müştərilər gəlir. Sanki deyim, hələ təzə gəlmiş ki, reklam az olur. Dünən başlayıb da yalnız. Bəli, dünən başlayıb. Reklam gərək ola ki, gəlsinlər də. Alıcılardan xoşumuzdur ki, təmiz gəlsin ballarını indi alsın, aparsınlar. İstifadə eləsələr. Ən təbii baldır. Müştərilərə məlumat verəkdirsə, bal necə saxlamaq lazım ki, onun keyfiyyətləsə göstərməsin. Elə götürüb, bal belə xasiyyəti var ki, onun noyabrda, oktyabr keçdi, noyabrda xarranacaq. Bal gərək xarranla. Onun heç əksisadı yoxdur. Xarransa daha da təmiz baldır. Deyilənə görə qaranlıq otaqda saxlamaq lazım. Qaranlıq fərq, bunu fərq eləmir. Yaxşı yerdə qoyun, təmiz yer olsun, nəm yeri olmasın. Bu xarab olan şeydir, bal belə şeydir ki, 40 il məsələn onu davam edir, təmiz qalır, keyfiyyətini itirmir. Burada neçənci illərin balları var? Bu ilki baldır, təzə bal, hamısı bu ilki baldır. Mən masalından gəlmişəm, adım Xanbalıdır, uşaqlıqdan arıcından məşğulam. 200 kilo bal gətirmişəm. Balım tərkibində də yəni ki, yoncadır, cökədir, qaratikandır. Yəni cürbəcürə dağ məhsullarıdır. Hə, şükür Allaha balımızı da yavaş-yavaş satırıq. Alver gedir. Alver şükür Allaha pis deyil, yaxşıdır. Müraciət edən var, hə, satırıq. Qiymətlər necədir? Qiymətlər valla. Belə orta hesabdan 25 manat satıram. 25 manat. Mən orta hesabdan 25 manat satıram. İndi belə elə olur da. Balım da keyfiyyətli. Buyurun baxa bilərsiniz. Təmiz bal bilinir. Təmiz bal bilinir. O axıra qədər süzülməlidir. Ax qutaranda isə qırılıb yuxarı qalxmalıdır. Bak, qutaranda qırılıb yuxarı qalxmalıdır. Əsl bal odur. Təmiz bal budur. Baxıyorsunuz, qutarana qədər təmiz çiçək balıdır. Baxın, baxın, görün, qabı qutarıb, amma axmana baxın bunu. Təmiz süzülməlidir. Baxıyorsunuz, ən gözəl bal. Tük kimi olar, qırılmaz. Tük kimi o, qırılanda da. Bax, balın gözəlliyinə baxın. Əsl bal budur. Müştərimiz də var, şükür Allah, satırıq. 20-25-dən aşağıda verir. Biz Astara rayonunun Miki kəndindəyik. Buradan gəlmişik. Adı, soyadınız? Adım, oğlumun adıdır. Maiz Şirzadovdur. Maiz Şirzadov. O biraz xəstədir. Buradadır. Ancaq mən satıram. O, satmayı bacarmı? Mən satıram. Nə zaman saxlayır? Onlar belə 10 ildir. Əvvəl ata-babam saxlayıb. Arıçı olublar. İndi oğlan da 10 il olar, 15 il beləncini olar, saxlayır. Təmiz maldır. Nə ballarıdır? Bu, var, may balı, bir də yay balı. İki cürə. Cökə, çiçək balı, dağ balı, bir də may balı. İki cürə balımız var. Təmiz maldır. Şükür Allaha, 300 kilodur. 80 dənə yeşikdən 3 kilodur.
100 kilo təmiz mal gətirmişik. Tələbat var, alırlar müştəri. Belə də hələ təzədir də, hələ kilo, 1 kilo, 2 kilo satırıq, qalıb Allaha. Allah da inşallah satarıq, inşallah yaxşı olar. Salam, mən İbrahimov Yusif Astar rayonu 2 kəndinə gəlmişəm. Malımız yaxşılıq keçmişiksə, burada laboratoriyadan hamısı keçib, yəni klientlərimiz də zəng edir, alırlar. Siz çox məhsul gətirmisiniz? 700 kilo. 700 kilo. Nə ballardır? Gökə balıdır, may balıdır, may çiçəklərin balı, bir də meşə balı. Tələbat var mı? Tələbat var mı? Alıcılar? Bəli, şükür Allah. Klientlərimiz də gəlir, alır bir. Qiymətlər neçədir? Qiymətdən 15-dən tutmur, 20, 35, qalxır da yuxarı. Sabir Mustafayev, Kəlbəcər rayonu. Nə zaman alırsınız? Elə Kəlbəcərdən. Deməli 85-ci ildən, belə demək var. Nə ballardır bunlar? Bizdə İsmaili zonasının balı var. O da Qaratkan, Yemşanəm, müxtəlif çiçəklər, kəmən balı. Sonra Daşkəsən zonasının Gökədir, nə bilim, Qantəbər. Kəşotu deyək, baldırğan deyək, belə çiçəklərdən sürmüş ballar. Məsələn, Kəlbəcər Laçinik Sarı rayonunun balı ilə, Astara rayonu, Lənkəran rayonu, Bağırsa fərqlər nədir? Kəlbəcər Laçin rayonunun balı ilə, Kəlbəcər balı getdi. Ermənilər indi onu Fransada satır, çox yüksək qiymətə. Yəni, pak var, internetdən elə paklar var. Həm ballar Fransada satışda da artır. Amma indi o balları bu ballarla müqayisə eləyəndə yəqin ki, dəniz səviyyəsindən nə qədər yüksəyə gedir, balın keyfiyyəti bir o qədər artır. Balın diastazası götür rəqəmi deyirlər, o yüksəlir. Yəni balın keyfiyyəti daha çox olur, daha müalicəvi olur, belə deyək. Və daha az olur. O zona yanından, bu zona daha. Məsələn, aranda hər aradan 20 kilo bal süzəni dağa gələndə 5 kilodan artıq süzə bilmir. Ona görə də elə dağ balının da qiyməti də baha olur. Qiymət haradasa 20-40 manat arası. Adım Əfqan Muradov, Balakən rayonundan Ahmet İcazi Mərkəzində keçirilən asil məhsullarını, bəli, bu bal yarmarkada təşkil buyurmuşuq. Məhsullarımız may balı var, çiçək balı var, cökə balı var, donik balı var, şam balı var. Bizdə arsılığa 95-ci ildən başlamışam atamla birlikdə və beləliklə arılarımız Azərbaycan şimal qərbində Balakən, Zaqdala, Qax dağlarının həmçinin Alazan vadisinin Mingəçevir, Qax, Balakən, Alazan vadisinin çiçəklərinə və dağ çiçəklərinə ballar toplanır arılar tərəfindən. Buna əlavə çiçək tozu, propolis kimi arı məhsullarımız var və bazarda ən sərfəli qiymətə biz təklif edirik. Biz daim vətəndaşların maddi durumunu nəzərə alaraq məhsul qiyməti qaldırmaq kimi heç bir vaxt niyyətimiz olmayıb. Bunun həmişə məhsullarları çoxaldaraq qiyməti stabil saxlısında saxlayarıq ki, vətəndaş, hər bir vətəndaş evində baldan istifadə etsin. Necə kilo məhsul gətirmişsiniz? Yarmarkaya 500 kilo süzmə bal, 100 kilo şam balı gətirmişik. Bunun əlavə 5 kilo çiçək tozu, 1 kilo verəmum gətirmişik. Tələbat necədir? Tələbat yaxşıdır. Ona şəhər ki, sağ olsun, alıcılarımız, vətəndaşlarımız diqqət göstərir, razıyıq hər birimizdən. Bizim məqsədimiz də vətəndaşları layiq oldular, təbii ballar və arı məhsulları təmin etməkdir. Qiymətlər neçə dəyişir? Qiymətlər 20-25 manat arası. Dəyişir. Bəli, bəli, balın. İlqar Mamedov, Balakəndən gəlmişəm, arıçıyam. Nə zaman arıçılıqla 14 yaşımdan arıçılıqla məşğulam. Həm də ki, dülgərliklə məşğulam, ustayam. Neçə kilo məhsul gətirmişsiniz yarmarkada? 430 kilo süzülmüş bal. Çünki bir də şanlı bal gördüyünüz bu balları, harasa bir 140 kilogram çəki olar bunlar da cəmcə. Bu hamısı özümün əl işləri, bəli, əl işləridir. Arıçılıqla elə bil ki, dülgərlik sənətinin sintez eləmişəm, bəli.
Tələbat var mı? Tələbat deyənə bilirsiniz necədir? Əsas məsələ məhsulun təmizliyidir. Qeyri-adi məhsulların bazara çıxarılmasından gəlir söhbət. Ona görə də ki, çünki turizmlə bağlı çox böyük mübarizələr aparır Azərbaycan Respublikası. O cümlədən də bir vətəndaş kimi mənim də boynuma borc düşüb ki, mən də turistləri hansısa bir yol ilə dövlətimizə cəlb edim. Və gördüyünüz bu məhsullar hamısı mənim zəhmətim, əl işlərimdir. Bəli, özüm də həm də muzikantam. Qiymət belədir ki, yəni var 25 manatdan süzülmüş ballarımı verirəm. 50 manata da var süzülmüş ballarım. Yəni vəhşi bal 80 manatadır. Ancaq bu güllər belə dikçək formasında satılırsadır. Bu kilo ilə satılmır. Məsələn, boranı var burada, görürsünüzmü? Boranın da birisini 300 manata verəsiz. Yəni 3 kilo yarıma yaxın, 3 kiloya yaxın bal var içində. Yəni suvenirlər də bunlar. Güllərin də böyüklüyünə görə qiymət dəyişikliyi var. Məsələn, ən böyük gülüm budur. Məsələn, 40 kilo bal var bunun üstündə. Üstündə bunları da pay edəcəm o həmin adama. Hədiyyə edəcəm. Yəni. Bunu verirəm, arası 6-8 min arasında mübarizə aparıram. Amma kiçikləri var, məsəl üçün 4 mini, 3 minə bunu verirəm. 4 minə oyanki gülü verirəm. 4 min? Bəli, 4 min manata. Özü təqdim edin, zəhmət olmasa? Şəkir oyundan gəlmişəm, Məmmədov Dadaş. Arıçıyam, arı məhsullar getirmişəm. Bir neçə kişi də arı məhsullar getirmişəm. Propolisdir, çiçək tozudur, təmiz təbii çiçək ballarıdır. Propolisin həm spirtdə hazır məhrulu var, həm də ki, özü. İstifadə edəm bunu bir stəkan suya, çəkiyə görə, hər 10 kilo çəkiyə 2 damcı sağıb, ondan dağ suyu soğumuş. Salıb içirsən, mədə basa xəstələrində, broxlarınızı təmizləmək üçün çox gözəl effekt verir. Bunu görə ki, lazım olsa spirtli işi qəbul eləməyən adamlar bunu birini 10 yerə bölür. Hər bölüyündə bir istəkən sütlə qarışdıra-qarışdıra bişirib yeməkdən yarım saat qabağa qəbul edir. O da yenə nəfəs borularını, bəli, həmən bu qara propolisdə. Bu spirtlə hazırıdır bunun, amma bu özü bərkimiş aldı. Yəni spirtli işi qəbul eləməyən adamlar bunu sütlə qəbul edə bilir. Hər işi... Ən gözəl xəstəliyin şəfasıdır. Ha, ən gözəl xəstəliyin şəfası ki, əsas broxları təmizləyir. Nəfəs yollarını açıyor. Mədə başlar təmizləyir. Bəli? Sıraqla məşğulsuz, neçə ildir? Hansısa 27 ildir arışıqla məşğulsuz.